Polis Azərbaycanlı hörümçək adamı saxlayıb. İstifadəsində olan BMW markalı avtomobili təhlükəsizlik kəməri taxmadan, eləcə də sükandan əllərini çəkərək idarə edən və bununla bağlı sosial şəbəkələrdə video paylaşan vətəndaş Baş Dövlət Yol Polis İdarəsinə dəvət olunaraq onunla profilaktik söhbət aparılıb və törətdiyi inzibati xətalara görə barəsində qanuna müvafiq tədbirlər görülüb. Sürücü milli hörümçək adam ləqəbi ilə tanınır. Cat by the bar, toasting to the good.